Salam değerli izleyiciler, Aznews kanalına hoş geldiniz. Yeni videomuzu təqdim edirik. Məşhurlar rubrikamızda bu dəfə koronavirusa yoluxan məşhurlardan danışacağıq. Məşhurlar rubrikamızın əvvəlki videolarına baxmaq üçün Aznews kanalının playlist sərsiyasından Məşhurlar playlistini klikləyin. Videoya keçid etməzdən əvvəl kanalımıza yeni gələn izleyicilərdən Aznews kanalına abunə olaraq bizə dəstək olmalarını xahiş edirik. Xoş izləmələr. 2020-ci ildə bütün dünyanın sözün əsl mənasında alt üst edən koronavirus bizim məşhurlardan da yan keçmədi. Bu videomuzda həmin o məşhurları görəcəksiniz. Videonu bəyənib öz fikirlərinizi bildirməyi unutmayın. Aliyə Ramazanlı. Əməkdar artist rəqqasə Aliyə Ramazanlı bir müddət əvvəl koronavirusa yoluxub. Virusun simptomlarını özündə hiss edən Aliyə xanım test verib və COVID-19 testi pozitiv çıxıb. Müalicəsini ev şəraitində alan 79 yaşlı rəqqasə virusa qalib gəlib. Anar Heybətov. Əməkdar artist Fəxri adına layiq görülən sevilən aktyor Anar Heybətov dekabrın 14-də koronavirusa yoluxduğunu öz Instagram səhifəsində izləyiciləri ilə bölüşüb. Aktyor virusa yoluxduğu halda gizlədən insanlara burada utanacaq və ayıb bir şey olmadığını söyləyərək əlavə edib. Test verin, evdən çıxmayın, həkimin məsləhətlərinə riayət edin. Hər kəs özünü, ailəsini qorsa, biz tezliklə bu virusa qalib gələrik. Ruhi Əliyeva. Azərbaycanın tanınmış iş xanımlarından olan Liatris Holding'in rəhbəri Ruhi Əliyevanın dekabr ayının əvvəlində COVID-19 testi pozitiv çıxıb. Bu haqda açıqlamanı Ruhi Əliyeva öz Instagram səhifəsində verərək qeyd edib. Əziz Instagram izləyicilərim, bütün qaydalara bacardığım qədər riayət etsəm də, təəssüf ki, mən də koronavirusa yoluxdum. Çox şükür ki, indi yaxşıyam. Ev şəraitində müalicə alıram. Bəhram Bağırzadə. İyun ayında koronavirus testi pozitiv çıxan Bəhram Bağırzadə bu xəstəliyi çox ağır keçirib. İlk əvvəl başqa xəstəxanada müalicə alan əməkdar artist vəziyyətin ağırlaşmasından sonra Mərkəzi Gömrük Hospitalının reanimasiya şöbəsinə köçürülüb. Burada Bəhram Bağırzadənin ağciyərlərinin 90% zədələndiyi məlum olub. Bir aydan çox xəstəxanada qalan aktyorun müalicəsi birbaşa Azərbaycanın vitse-prezidenti Mehriban Əliyevanın nəzarəti altında olub. Roza Zərgərli. Müğənni Roza Zərgərli koronavirusa yay aylarında yoluxub. Virusa yoluxduğundan xəbərsiz olan müğənni əlamətləri hiss etdikdən sonra COVID-19 testi verir. Lakin test negatif çıxıb. Yenidən xəstəxanaya gedərək yoxlanıb. Bu zaman onun ciyərlərində buzlu şişə görünüb. Ev şəraitində müalicə olan Roza Zərgərli həkimin yazdığı dərmanlarla yanaşı sarımsallı qidalar və C vitamini qəbul edərək sağaldığını bildirib. Roza Zərgərli xəstə olduğu müddətdə ailə üzvləri ilə eyni evdə qalsa da heç kimdə virusa yoluxma halı olmayıb. Elgiz Əkbər. ARB telekanalında yayımlanan Elgiz Zeyzlə verilişinin aparıcısı Elgiz Əkbər də bu yaxınlarda koronavirus infeksiyasına yoluxub. O, bir sahil şəhər klinik xəstəxanasında müalicə alır. Vəziyyəti orta ağırdır. Elgiz Zeyzlə verilişində bir müddətdir həmkarı Afət Rahil qız aparıcılıq edir. Səbinə Babayeva. Eurovision mahnı müsabiqəsi ilə tanınan müğənni Səbinə Babayeva dekabr ayında koronavirusa yoluxub. Bu haqda açıqlamanı sosial şəbəkədə izləyiciləri ilə paylaşıb. Səbinə Babayeva təcili tibbi yardım xidmətinin onlara heç bir köməklik göstərmədiyinə görə təəssüf hissə keçirdiyini bildirib. Hacı Nuran. Aparıcı və xeyriyyəçi kimi tanınan Hacı Nuran dekabrın əvvəlində halı pisləşərək xəstəxanaya yerləşdirilib. Bu zaman COVID-19 testi götürülən Hacı Nuranın koronavirusa yoluxduğu məlum olub. Hazırda xəstəxanada müalicəsi davam edir. Onu da qeyd edək ki, Hacı Nuran uzun illərdir hərçənd xəstəliyi ilə mübarizə aparır. Lalə Məmmədova. Azərbaycanın əməkdar artisti Fəxri adına layiq görülən müğənni Lalə Məmmədova bir neçə gün özündə narahatlıq hiss etdikdən sonra test vermək üçün xəstəxanaya müraciət edib. Təəssüf ki, koronavirus testi müsbət nəticə verib.
Lalə Məmmədova virusu anası ve evladlarına da bulaşdırıb. Ev şəraitində müalicə olunaraq virusa qalib gəliblər. Manap Ağayev. Yüleğinli Manap Ağayev ailəsi noyabr ayında koronavirusa yoluxub. Ev şəraitində müalicə alaraq virusa qalib gələ biliblər. Müğənninin kardeşi Zahid Ağayev həyat yoldaşı da bu virusa yoluxub. Təəssüf ki, kardeşinin həyat yoldaşı Validə Ağayeva virusun qurbanı olub. Zahid Ağayev isə hazırda ağır vəziyyətdə reanimasiyada müalicəsini davam etdirir. Nailə İslamzadə. Aparıcı ve aktrisa Nailə İslamzadə dekabr ayında virusa yoluxub. Evdə müalicə olunan əməkdar artist hamıya karantin qaydalarına riayət etməyi və mümkün olduqca evdən çıxmamağı məsləhət görüb. Elçin Hüseynov. Müğənni Elçin Hüseynov və ailəsi qaydalara riayət etmələrinə baxmayaraq virus onlardan da yan keçməyib. Noyabr ayında virusa yoluxublar. Elçin Hüseynov hazırki vəziyyət haqqında məlumatda deyir. Böyük sınav keçirirəm. İnsan bir daha Allaha yaxınlaşır. Hər zaman olduğu kimi yenə də dualarım səngimir. İnsanlar özlərini qorusun. Bu virusa hələ də inanmayanlar varsa inansın. Çünki çox təhlükəli xəstəlikdir. Şəfəq Əliyeva. Gənc tamaşaçılar teatrının aktrisası Şəfəq Əliyeva və ailəsi pandemiyanın Azərbaycana ilk yayıldığı vaxtlarda, yəni aprel ayında koronavirusa yoluxublar. Onlar 18 gün xəstəxanada qalaraq müalicə olunublar. 18 günün sonunda karantin qaydalarına riayət etmək şərti ilə evə buraxılıblar. Şəfəq Əliyevanın dediyinə görə, həyat yoldaşı Rafiq Əliyevin dəfin mərasimindən sonra bütün ailə üzvlərinin halı pisləşərək xəstəxanaya müraciət ediblər və testləri pozitiv çıxıb. Onu da qeyd edək ki, Şəfəq Əliyevanın həyat yoldaşı xalq artisti Rafiq Əliyev 16 aprel 2020-ci ildə uzun müddətdir əziyyət çəkdiyi xərçəng xəstəliyindən dünyasını dəyişib. Yasin Həzirə. Gənc aktyor Yasin Həzirə virus aprel ayının əvvəlində yoluxub. O, İstanbulda bir evdə yaşadığı otaq yoldaşından virus bulaşdığını bildirib. Onu da qeyd edək ki, Yasin Həzirə Dağıntılar Altında adlı serialdakı obrazı ilə tanınmışdır. Əziz izləyicilər, koronavirusun ölkəmizdə bir həddə çatdığı dövrdə hər birinizdən karantin qaydalarına riayət etməyinizi xahiş edirik. Dövlətimizin qoyduğu bütün qadağaların bizim sağlamlığımız üçün olduğunu unutmayaq. Evdə olduğumuz karantin günlərini daha maraqlı keçirmək üçün sizi kanalımızdakı videoları izləməyə dəvət edirik. Hələ də kanalımıza abunə deyilsinizsə, Haznews kanalına abunə olmağı və yeni videolarımızdan daha tez xəbərci olmaq üçün bildirişləri açmaq unutmayın. İzlədiyiniz üçün təşəkkürlər. Yeni videolarda görüşmək diləyilə. Sağ olun.